Bu gün sizlərə elə bir variant təqdim edirik ki, tam mərkəzə yaxın 5 sotda 230 kvadrat 2 mərtəbəli və hazırda içərisində kirayəsi olan bir evdir. Bu evi deməli sahibi biznes kimi istifadə edir. Alt otaqları da, üst otaqları da kirayə verib. Belə burada vəziyyət necədir? Aşağıda 2 otaqdır. Ayrıb onları, bir otaq bir otaq bir belə ayırıb. Yuxarı 4 otaqdır. Orta təmirlidir. Təmirə ehtiyacı var kosmetik cəhətdən. Keçək indi mən sizə buranı təqdim edim. O birisi otaqları çəkə bilməyəcəm, orada kirayə üçün qalır, amma bu ev boşdur. Daxil olaq birinci, bura təqdim edeyim sizə. Deməli, bura giriş hissəsidir birinci mərtəbədən. Solda bir dənə otaqdır belə. Göstər qardaşım zəhmət olmasa. Və bu hissədə isə yerləşir sanitar qovşaq hamam otağı. Yuxarıda var, yəni problem deyil. Və burada da belə bir digər bir mətbəx. Ayrıca özünə aid olan mətbəx. Gördüyünüz əşyalar da qalacaq evdə, onu qeyd edeyim. Yerləşmə yeri tam mərkəzə yaxındır. Maçdağa da deməli, onu qeyd edeyim. Maçdağa da həm parkın yanından bura yol var, həm də poçtun arxasından bura yol var. Yəni mərkəz olduğu üçün bir neçə yerdən bura yol var. Keçək evin içərisindən. Sizə də o bir otağın da ön hissəsi təqdim edəcəm. Buradan həyətdən görsənir. Daxil olduq evin həyətyan sahəsinə 5 sot demişdik. Bax, geniş, böyük bir həyətdir. Yaşıllıq zonasıdır belə. Bütün hasanın kənarı. Kamera sistemi nə qədər mövcuddur. Bu arada onu da qeyd edeyim. Belə bir hovuzu var. Yəni evdə yaşayış olmadığına görə baxılmır bir balaca səliqəsizlik ola bilər. Burada belə bir şəlaləsi var. Sonra və manqaldır. Bu hissədə yay mətbəxi kimi istifadə etmək olar. Bu hissənin də ev öz yerdən kürsülü və dediyim kimi o otaqları çəkmədim. Amma dedim sizə ki, bir dənə də kirayə var. Amma bu hissədə bir dənə kirayə qalır. Yəni bir otağında, bir mətbəxində. Keçək indi yuxarı əsas otaqlarla sizi tanış edeyim. Kommunallar hamısı daimidir. Yəni varıdır. Qazı da, suyu da, işığı da. Ev özü də möhkəm tikilmiş evdir. Ancaq bir balaca təmirə ehtiyac var. Kosmetik cəhətdən təmir. Keçdi evin içərisinə. Deməli, bura koridor olan hissə. Qardaşım ofis çəkirsən, ümumi çəkirsən, gəl. Bura koridor olan hissədir. Deməli, geniş böyük koridoru var. Koridorun bu hissəsində yerləşir sanitar qovşaq və hamam otağı. Bir dənə zəhmət olub ona göstərməm qardaşım. Genişdir. Belə bir sanitar qovşaqdır, hamam otağıdır. Kamera sistemi demişdik, hal-hazırda yəni 7/24 yaddaşa yazır. Keçdik. Burada üzbözündə belə bir mətbəxdir. Bu hissəsində geniş, böyük bir qonaq otağıdır. Və bu qonaq otağından da bu hissəyə eyvana çıxılır. Eyvandan da birbaşa öz həyətinə baxır. Yəni o hissədə. Gördüyünüz kimi getdik digər otaqlarla tanış edeyim sizi və qiyməti də sonda qeyd edəcəm. Buradakı belə otaq kimi istifadə etmək olar. Həmçinin bir otaq buradadır. Bir otaq bu hissədədir. Yataq otağıdır. Onu da qeyd edeyim ki, istər-istəmə kombidir ya. Xətlər çəkilib. O biri otaqlarda radiatorlar da var. Burada isə qoyulmayıb radiator, amma xətt var. Belə bir digər sonuncu yataq otağıdır. Və sonda dəyərli izləyicilər, bu evin qiyməti 165.000 manat deyilir. Paket kubca 5 sotda 230 kvadratda ümumilikdə 165.000 deyilir. Real alıcı endirim olacaq sahibi tərəfindən. Əgər sizə də bu ev maraqlıdırsa, bir yerdəki nömrələrlə əlaqə saxlamağı unutmayın. Sağ olun, salamat qalın.